Öyle bir şeyler problem edirlər ki, ailede aile üzvləri bütün gün kırır birbirini. Problem yok da. Allah da bunları bir cür başa salır, moizə ilə, kiminsə dili ilə, ibrətli hadisələrlə, belə getməyin, belə getməyin, belə getməyin. Bunlar ayılmırlar ki, ayılmırlar. Allah dedi, yaxşı. Deyirsən, siz problemsiz qalmışsınız, müşkülsüz qalmışsınız. Sizin bir müşkülə ehtiyacınız var, müsibətə ihtiyacınız var sizin. Yani bir tane bela göndereceğim, onu da başa düşersiniz ki, bela geldi bize. Bir tane gördüm, bir tane bela geldi evde, aile üzvlərindən birine. Ondan sonra o süni problemler yığışdırıldı, başladılar bunlar mehribanlaşmağa. O belanı inəməyə, dəf eləməyə. Bela ilə mübarizə aparmağa. Sənə lazım mıydı bu? Süni problemler yaratmayın, həqiqi problemlerle özləşərsiniz.